Salam, dəyərli tələbələr. Mən Gülnar Abdulmanafova, magistratura az təhsil mərkəzinin informatika müəllimi. Bugün sizə 11 noyabr tarixində keçirilmiş sınav imtahanının informatika suallarını izah edeceğim. 21. Aşağıdakıların hansı tətbiqi proqramdır? Soruşulur. MS-DOS, Linux, Unix, SIM proqram təlimatının baza proqram təlimatı qoluna daxil olan əməliyyat sistemləridir. Və sistem proqram təlimatında olan proqramlar kompüterin özlərinə lazım olan proqramlardır. Pascal proqramlaşdırma dilidir və yuxarı səviyyəli dilidir. Instrumental proqram təlimatına aiddir. Word isə istifadəçilərin özlərinə lazım olan proqramdır. Yəni, tətbiqi proqram təlimatı istifadəçilərin fəaliyyətin müxtəlif sahələrində istifadə etdiyi, işlətdiyi proqramlardır. Doğru variant olacaq C variantı. 22. Aşağıdakılardan hansı düzgün fayldır? Biz qeyd etmişdik ki, faylın istifadəçi adı və genişlənməsində bir sıra durğu işarələrindən istifadə edə bilmərik. Deməli, A variantında sual işarəsinin istifadə olunub, B-də, C-də slash-dən drop-dan, D-də böyükdür işarəsi. Deməli, doğru cavab olacaq B variantı, info.html. 23. Pəncərəni ekranın bir yerindən digər yerinə daşımaq üçün sistem menüsünün hansı əmrindən istifadə olunur? Biz 23-cü sualı tərcümə ilə də əslində bilə bilərik. Fikir verirsə burada move yer dəyişmə, move əmri ümumiyyətlə yer dəyişmə. Tətbiqi olaraq sizə göstərim. Hər hansı bir qovluq pəncərəsinə daxil olaq. Ümumiyyətlə pəncərənin başlıq sətri üzərində mausun sağ düyməsini klikləyən zaman açılır sistem menüsü. Eyni zamanda başlıq səthinin ən sol küncündə hansı ki cari qovluğun piktoqramı əks olunur. Biz bu hissədə də mausun sol düyməsini bir dəfə klik edən zaman belə sistem menüsünü görə bilərik. Deməli, burada restore əmri var, maksimaliz, minimaliz əmri var. Maksimaliz hal-hazırda burada deaktivdir. Çünki bu zaten tam ekran rejimindədir pəncərə. Restore etsək, artıq maksimaliz buradan aktiv olacaq, restore əmri pasiv olacaq. Maksimalizin yenidən tam ekran ölçüsünə qaytara bilərik. Yəni, restore əvvəlki ölçüyə, maksimaliz isə tam ekran ölçüsünə açır. Minimaliz minimallaşdırır taskbara. Close proqram pəncərəsinin file explorer'ı bağlamaq üçün istifadə olunur. Size ölçüdür. Move əmri burada deaktivdir. Biz bunu əvvəlki ölçüsünə qaytarsaq, burada move əmri aktiv olar. Belə bir işarə əmələ gəlir ki, biz bu işarə ilə qovluğun yerini dəyişə bilərik, pəncərə yerini dəyişə bilərik. 24. Hər hansı bir katalogda imtahan.pdf faylı saxlanmışdır. Həmin faylı bu kataloqda yaradılmış alt kataloqa daşıdıqdan sonra faylın tam yolu bu şəkildə olur. Bizdən yer dəyişməyə qədər faylın tam yolunu soruşur və bunu praktiki olaraq göstərim ki, siz bunu tam şəkildə qavraya biləsiniz. İndi fərz edin ki, burada götürək məsələn kod 3. Algorithm adlı bir fayldır. Bu fayl hal-hazırda yerləşir kod adlı qovluqda. Baxın, adres bardan ünvanını da görə bilərik. İndi mən bu kod qovluğunu mausun sol düyməsi baslı vəziyyətdə götürüb, belə kod qovluğunun daxilində olan testlər qovluğunun içərisinə daşıyıram. Baxın, move to testlər. Deməli, biz bir yer dəyişmə etdik, kod qovluğu kod qovluğunun içərisində olan testlər qovluğuna daşıdıq. Artıq taşınmadan sonraki yola fikir versək, bu şəkildə olar. Bizdən də daşınmaya qədərkini soruşur. Yəni, testlər qovluğunu atmazdan öncə yolu nə idi bunun? Bax, bu hissəydi də. İndi qayıdıram testə. Testə də eyni məntiqdir. Magistratura.az qovluğu içərisindəki ixtisas, onun içərisindəki fən, qovluğun içərisində imtahan.pdf faylı var. Deməli, bu fayl İxtisas qovluğunun içərisindəki fən qovluğuna daşındıqdan sonraki yolu budur. Daşınmaya qədərki yolu bizdən soruşursa, fayldan bir önceki qovluğu buradan silmək lazımdır. Doğru cavab olacaq E variantı. Deyiniz ki, magistratura az qovluğu, ixtisas və imtahan nöqtə fayldan. 25. File Explorer proqramında seçilmiş faylı və ya fayllar qrupu nüsxəsini eyni diskdə bir qovluqdan digərinə köçürmək üçün nə etmək lazımdır? Ümumiyyətlə, biz demişik ki, deməli, mübadə buferindən istifadə edərək yer dəyişmə kartı və ya onun klaviatura qısa yolu Ctrl X-ı,
Mübadilə buferindən istifadə edərək köçürülmə deyirsə, surətini almaq deyirsə, bu zaman biz kopi götürürük. Başqa nə edə bilərik? İndi fərz edin ki, deməli burada kod 3 qovluğu testər qovluğunun içərisindədir hal-hazırda. Biz bunu kontrol və mausun sol düyməsi basılı vəziyyətdə götürüb new folder-ın içərisinə doğru köçürə bilərik. Copy to new folder. Hansı ki artıq bunun bir kopyası kod 3 ilə new folder-ın içərisində görmüş olarak bu şəkildə. Yəni bu əslində drag and drop gedir. Shift mouse-un sol düyməsi ilə sürüklədikdə bu zaman özü yer dəyişmə işi baş verir. Control mouse-un sol düyməsi ilə əgər biz sürüşdürüb başqa bir qovluğa atırıqsa eyni diskin içərisində olan qovluqlardan bu zaman köçürülmə baş verəcək. Doğru cavab olur Y variantı. Və yadda saxlayaq ki, bu yollarla biz hansı ki köçürülmə edirik, yer dəyişirik, yəni bunlarda mübadilə buferi iştirak etmir. 26-cı sualla keçid edirəm. Qrafiki fayllar ümumiyyətlə raster tipli fayllardan fərq edir. Genişlənmələri soruşur. Şəkil tipli fayların genişlənmələrini götürəcəksiniz. GIF-di, BMP, PSD, PNG, TIFF və s. Bunlar qrafik fayların genişlənmələridir. 27. Paint grafik redaktorunda təsviri çap zamanı səhifənin mərkəzinə yerləşdirmək üçün hansı əmrdən istifadə olunur? Paint proqramına daxil olaq. Deməli, bu proqramda şəkli səhifə mərkəzinə yerləşdirmək üçün file tabına girirəm. Print alt əmrlərindən burada page setup'a daxil ola bilərik. Baxın, bu hissədən biz şəkli mərkəzə sağ, sol, aşağı, boşluq hissələrini təyin edərək mərkəzə doğru yerləşdirə bilərik. Belə, doğru cavab olacaq C variantı. Keçid alırıq 28-ci suala. 28-də 28 onluq ədədi ikilik say sistemində necə yazılır? Qayda belə idi ki, onluq say sistemində verilmiş istənilən bir ədədi ikilik say sisteminə çevirmək üçün biz ümumiyyətlə onluqdakı ədədi ixtiyari bir say sisteminə keçirən zaman keçirdiyimiz əsasa bölməliyik. Yəni 28-i onluqdan keçirsək 2-liyə, mən 28-i bölərəm burada 2-yə. Əgər 16-lıqda keçirirsə, 16-ya böləcəksin. 28-i 2-yə həm çoxu yerləşir 14 dəfə tam şəkildə. Çıx 28, qalıq 0. Qismət 2-nin bazı elementlərini aşır. 2-nin bazı elementləri 0 və 1 idi. Ona görə də qisməti bir daha 2-yə bölürəm 7 dəfə. Çıx 14, qalıq da 0. 7-ni bir daha 2-yə bölsək 3 dəfə. Qalıqda qalacaq 1. Qisməti bir daha 2-yə bölürəm 1 dəfə. Qalıqda qalır artıq 1. Deməli, sağdan sola qismətdən başlayaraq bütün qalıqları yazmaq lazımdır. Qismətimiz 1, qalıqlarımız 1-1, 0-0, ikilikdə. Doğru cavab olacaq A variantı. Növbəti sual 29-cu sualdır. Deyilir ki, başlıq səhvinin ən sol küncündə mausun sol düyməsini bir dəfə sıxdıqda nə baş verər? Başlıq sətri daxil olduğu hər hansı bir qovluğa, başlıq sətrinin ən sol küncündəki hansı ki cari qovluğun piktoqram görünür. Üzərində bir dəfə mausun sol düyməsini klik etməklə açılır sistem menüsü. İki dəfə klik etməklə artıq pəncərə bağlanmış olacaq. Taskbar'a fikir versək, qovluq piktoqram burada görünür. Deməli, doğru cavab olar burada A variantı. 30. Aşağıdakılardan hansı giriş qurğusudur? Monitor informasiyanı vizual şəkildə əks etdirən çıxış qurğusudur, amma ki, diqqətli olaraq periferiya qurğusu getmir. Anaplat ümumiyyətlə periferiya giriş-çıxış qurğusu sayılmır. Anaplata kompüterin işləməsi üçün vacib olan mikrosistemlərin yerləşdiyi bir metal lövhədir. Anaplata, anakart, sistem platası, sistem kartı. Plotter çıxış qurğusudur. Reklam tipli, nəşr tipli kağızları böyük dəqiqliklə çap edən bir qurğudur. Səs ucaldan mikrofon çıxış qurğusudur. Skaner isə informasiyanı qrafik formatda kompüterə daxil edən giriş qurğusudur. Keçid alaraq 31-ci suala. 31-də deyilir ki, alqoritmin hansı xassəsinə görə alqoritmin hər bir addımı dəqiq və birmənalı təyin olunmalıdır? Burada söhbət gedir müəyyənlik xassəsindən və yaxud da ki determiniklik xassəsi. Müəyyənlik determiniklik xassəsinə görə alqoritmdəki addımlar ardıcıllığı istifadəçiyə dəqiq, birmənalı və aydın olmalıdır. Kütləvilik dedikdə alqoritm hamı tərəfindən başa düşülən olmalıdır və yaxud da ki müəyyən bir məsələnin həlli üçün qurulmuş alqoritm həmin sinifdə olan bütün məsələlərin həllində ödənməlidir.
Neticəlik alqoritm sonlu sayda addımlardan təşkil olmalıdır. Diskretlik alqoritmi təşkil edən addımlar ardıcıllığı gözlənilməlidir və bir addım başa çatmamış digər addıma keçid edə bilmərik. Bu iki xassədə çox diqqətli olaq. Neticəlik ümumilikdə alqoritmin sonlu olmasından bəhs olunur. Diskretlik isə həmin alqoritmi təşkil edən addımların sonlu olmasından bəhs olunur. Dörrülük deyilən ümumiyyətlə belə bir xassə. 32. Hansı tip antivirus proqramları əməli yaddaşda və xarici yaddaşdakı qruplarda olan viruslar axtarışını təmin edir? Bu detektorlardan söhbət gedir. Detektorlar onlara məlum olan əməli yaddaşda və xarici yaddaşdakı virusların axtarışını təmin edirlər. 16-lıq say sistemində 33-cü sualı keçirik. Verilmiş 70 ədədinin informasiya miqdarını soruşur. 16-lıq say sistemində bir simvol 4 bit həcmində yer tutur. 7, 2, 16-lıqda verilibsə və burada 2 simvol varsa, hərəsi 4 bitdən 8 bit və yaxud da ki, 1 bayt həcmində yer tutmuş olar. Keçid alıram 34-cü sualım. Windows 10 əməliyyat sistemində sonuncu əməliyyatın nəticəsini ləğv etmək üçün hansı düymələr kombinasiyasından istifadə olunur? Bunu da sizə göstərmək üçün mən istifadə edəcəm hər hansı bir qovluğa daxil olaraq. Deməli uşaqlar, deməli burada söhbət gedən əmrlər hansılardır? Burada gördüyünüz undo əmridir, bir də ki redo əmridir. Undo əmri bizim bildiyimiz Ctrl Z, yəni bir əməliyyat icra edirsinizsə, həmin əməliyyatı əvvəlki vəziyyətinə qaytarmaq üçün Ctrl Z-dən istifadə edəcəm. Ləğv olunmuşu bərpa etmək üçün Ctrl Y, yəni redo-dan istifadə edəcəm. Gəlin bunu praktik olaraq yoxlayaq. Deməli ki, sırada bir qovluqdur. Bu qovluğun adını dəyişirəm, edirəm, məsələn, dövlət qulluğu. Dövlət qulluğu. Deməli, biz belə bir əmr icra etdik, belə bir əməliyyat icra etdik. Deməli, əvvəlki vəziyyətinə qaytarmaq üçün, yəni icra etdiyim bir əməliyyatı ləğv etmək üçün ya klaviaturadan Ctrl Z kombinasiyası, ya da ki undo əmrini icra edəcəm, qaytardı əvvəlki vəziyyətinə. Ləğv olunmuşu bərpa etmək üçün isə redo-dan istifadə edəcəm bu şəkildə. Deməli, bizdə də testdə deyilir ki, sonuncu əməliyyatın nəticəsini ləğv etmək üçün Ctrl Z və ya ləğv olunmuşu bərpa etmək üçün Ctrl Y-dan istifadə edərik. 34-cü sualın doğru variantı olacaq. B variantı. Keçid alıram 35-ci suala. 35-ci sualda belə bir alqoritm verilib. Deməli, alqoritmin birinci addımı Y bərabərdir X üstəgəl 2. İkinci addımı X bərabərdir 30 çıxılsın Y. Üçüncü addımın Y bərabərdir X çıxılsın Y. Burada deyilir ki, alqoritmin yerinə yetirilməsi nəticəsində Y dəyişəni 20 qiymətini almışdır. Deməli, 3 addım varsa nəticə məntiqinə 3-cü addımda olur. Və buradakı Y-in qiyməti olub 20. Bərabərliyin sağ tərəfini olduğu kimi köçürdürəm aşağıya. Alqoritmin yerinə yetirilməsinə qədər x dəyişənin qiymətindən soruşulur ki, bu da buradakı x-dan söhbət gedir. Və biz təbii ki, diskretlik xassəsini gözləməklə üçüncü addımın qiyməti verilib və birinci addımın qiyməti soruşulursa, üçüncü addımdan ikinci addıma gəlməliyik, ikincidən birə gəlməliyik. İkinci addıma gələn zaman bərabərliyin sağ tərəfini 30 çıxılsın y-ı olduğu kimi saxlayıram. Sol tərəfdəki y-ın yerinə, daha doğrusu x-in yerinə buradakı y-dan mən qiyməti tapa bilərəm. Yəni biz buradan x-i çıxarsaq, x buradan nəyə bərabərdir? 20 üstəgəl y-a. Bu ifadəni gətirib qoyuram yerinə 20 üstəgəl y. Deməli 2y bərabər olacaq 10-a. Y da buradan bərabərdir 5-ə. Qaydırıq birinci addıma. Yenə də birinci addımın sağ tərəfini dəyişməz olaraq saxlayıram. Sol tərəfdə gördüyümüz Y burada almışıq 5. Gətirib yerinə qoysam, X buradan bərabər olar 3-ə. Ümumiyyətlə, yoldaşlar, üçüncü addımdan birinci addıma qalxan zaman fikir verdiniz ki, mən bərabərliklərin sağ tərəfini dəyişmədim. Fikir verin, 30 minus Y olduğu kimi saxlamışam. Sol tərəfdə X veribsə, üçüncü addımdan X-in qiymətini tapacağım. Yox, burada mənə Y yazıbsa, mən buradan Y tapmalıyam artıq. Əvəz etmə qaydasından biz bunu əvəz edərək birinci addımdakı tələb olunan arqumentin qiymətini tapa bilərik. Keçid alıram. Deməli, burada doğru cavab olacaq nə? 3, yəni D variantı.
Keçid olaram 36. sualım. Bu grafik təsvirin həcminin tapılmasından bağlı sualdır. Grafik faylın həcmini tapmaq üçün həcm bərabərdir. Həmin bu grafik faylın ayırd etməsi resolution, en uzunluğu, təsvirin en uzunluğu, hündürlüyü və yaxud da ki, və hər bir pikselə düşən rəng tərtibi. En uzunluq bizə verilib. 210, 1024 yazsız. Burulsun 209, 512 yazsız. Deməli, RGB rəng modelləri haqqında geniş danışmışıq. RGB rəng modelində yekun olaraq dedik ki, 24 bitə vurulur. RGB True Color'da 24 bitə vurulur. RGB High Color'da 16 bitə vurulur. Əgər orada yazılsaydı ki, 8 RGB, bu zaman necə ki RGB-də 24 bitə vurursunuzsa, 8 RGB-də 8 dəfə, yəni 8 vur 24 olacaq. Ama bizim misalımızda 8 bitlik RGB, yani RGB'nin 8 biti götürür. Vurarak bunu elə özünə, yani küsürce. Tabii ki biz kompüter grafikasında vurguladık ki, ilk dersimizde hansı ki mətin həcmin tapılmasında həcm standart olarak byte ölçü bayitinə bərabərdir ve tabii ki orada da istisna hallar var idi. Ama kompüter grafikasında şəkil, video, ses bunların həcmləri həmişə bit ölçü vahidinə bərabər olur və daha sonra biz onu başqa ölçü vahidlərinə çevirə bilərik. Bu edəcək küsdür 22 bit. Bizdən cavabı kilobaytdan istədiyi üçün küsdür 13-ə bölərik. Bu da edəcək küsdür 9 bərabərdir 512 kilobayt. Doğru cavab olacaq C variantı. Keçid alıram 37-ci suala. İş masasındakı seçilmiş obyekti mübadilə bufetinə müraciət etmədən xarici yaddaş daşıcısına köçürmək üçün kontekst menyunu hansı əmridir? Send to-dur. Baxın, doğru cavab burada send to-dur. Çünki cut, copy, mübadilə buferi iştirak edir. Cut yer dəyişmədir, Ctrl+X. Mübadilə buferi demişdik ki, aktiv olur. Copy əmri köçürülmədir və ya surətinin alınmasıdır. Mübadilə buferi iştirak edir. Və yaxud da ki, bunların klaviaturanın qısa yolları Ctrl+X, Ctrl+C. Amma beləliklə, mübadilə bufersiz göndərmək, məsəl üçün, mübadilə bufersiz parasa köçürmək, kopyasını almaq, bunlar da move to, copy to, send to, bunların heç birisində mübadilə buferi iştirak etmir, diqqətli olaq. Doğru cavab olacaq, D variantı. 38-ci suala baxırıq. Xarici yaddaşda saxlanılan, adlandırılmış verilənlər yığını. Bu adlanacaq bizdə fayl. Yəni, kompüterimizdəki bütün verilənlər müəyyən ad altında saxlanılır. Şəkil tipli verilənlər, mətn tipli verilənlər. Yəni, yaddaşın adlandırılmış hissəsi bizdə fayl adlandırılır. Doğru cavab olacaq C variantı. 39-a keçdiririk. Doğru mülahizələri seçin deyir. Golden piktoqramı dəyişmək olar mı? Bəli. Elə götürək nümunə üçün burada, məsələn, koordinat, recycle bini. Sistem qovluğudur. Dəyişə bilərik piktoqramını. Bəli. Üzərinə İş masasının üzerine gelirim kursoru. Sağ düğmeni klikleyirəm. Açılır iş masasının kontekst menüsü. En aşağıda Personalize'a klik edirəm. Biz buradan temalar bölməsindən Desktop Icon Settings'e klik etməklə açılan pəncərədən This PC'dir, Users'dir, Network'dir, Karizina'nın dolu və yaxud da ki boş formasıdır. Biz bunların piktoqramını dəyişə bilərik. Yəni, kontrol paneli onun piktoqramını dəyişdirmək olmur. Bu belə. Deməli, iki də sənəd faylları, proqramların işi üçün zəruri olan parametrlər üzərində saxlanır. Sənəd faylları istifadəçilər özü tərəfindən müəyyən proqramlarla hazırlanmış, müəyyən proqramların köməyi ilə hazırlanmış fayllardır. Sənəd fayllar bunlardır. Qovluğun daxilində fayl yerləşdirmək olar mı? Bəli. Faylın genişlənməsi müddət 5 simvoldan ibarət olmalıdır. Xeyr. Əgər yazılsaydı ki, faylın genişlənməsi 5 simvoldan ibarət ola bilər, biz bunu doğru götürərdik. Windows 10-da istifadəçi adı 255 demişdik. Genişləmədə bir standart yoxdur. 1-də ola bilər, 3-də, 4-də, 5-də. Hətta genişlənməsi 10-12 simvol olan database fayllar belə mövcuddur Windows mühitində. Fayların adı 2 hissədən ibarət olur mu? Bəli, istifadəçi adı və genişlənməsi. Qovluğun genişlənməsi avtomatik biz bunu çıxırıq. Çünki qovluqda genişlənmə anlayışı yoxdur. Fayların daxilində 255 qovluq saxlamaq olar mı? Təbii ki də biz fayl içərisində qovluq saxlaya bilmərik. Deməli, burada 3 tanəsi doğru olacaq. Doğru cavab olacaq D variantı. Keçid edirik 40-cı suala.
6 kilobayt həcmə malik olan faylı diskin 12 kilobaytlıq həcmə malik olan klasterinə neçə dəfə yazmaq olar? Sektor klaster məsələləri, sektor klaster cığır, fayl sistemləri haqqında çox geniş danışmışıq və orada vurgulamışıq ki, bir faylın, ümumiyyətlə faylın həcmi klasterin həcmindən böyük olduqda biz həmin faylı bir neçə klasterlərə bölərək yaza bilərik. Ama faylın həcmi klasterin həcmindən kiçikdirsə, biz o klasterə birdən artıq fayl yerləşdirə bilmərik. Yəni bir klaster ümumiyyətlə bir fayl yerləşir. Fərz edin ki, bu klasterdə 12 kilobaytlı bir həcmi var. Mən bu hissəsinə gətirdim, fərz edin ki, 6 kilobaytlı bir faylı yazdım. Təbii ki, biz orada boş qalan yer bizim üçün 2 sayılacaq. Hətta vurgulamışdıq ki, məsələn, dillərin həcmi 700 megabaytdır, amma 650-sindən istifadə eləmək olur. Niyə? Çünki o hər dəfə müəyyən fayllar yazılır, müəyyən qədər boş yerlər qalır. O yerlər artıq 2 sayılır. Bu telefonlarımızda da belə olur ki, biz yaddaşdan tam şəkildə istifadə edə bilmirik. 2 müddət şəkildə olur. Yəni mən bu faylı bura yazdımsa, artıq bura başqa bir faylı yaza bilmərik. Doğru cavab olacaq E variantı. Keçid alıram 41-ci suala. 41-ci sualda deyilir ki, deməli 19 GB dolu bir disk fayllarla tam şəkildə doludur. Diskdən 6,5 GB'lık şəkil faylı, 2560 MB'lık mətn faylı silinərsə diskdə nə qədər boş yer qalır? Demək, fərz edin ki, bu belə bir diskdir, məsələn. Məsəl üçün yazdım bunu. 19 GB'lık dolu bir qutudur. Dolu bir fayllarla dolu olan bir diskdir. Bu diskin içindən çıxılsın 6,5 GB'lık bir şəkil faylını siliblər. Və təbii ki, 2560 MB'lık bir mətn faili silinir. Yekun olaraq biz megabaytı çevirək gigabayta, bunu bölərik 2 üstü 10-a, yerdə qalar 2,5 GB. Yekun olaraq 6,5 GB'lık bir şəkil, 2,5 GB'lık bir mətn silinir. Yəni 9 GB'lık bir mətn silinir. İndi 9 GB'lık bir fayl silinib. İndi nəzərə alın ki, 19 GB'lık bir yaddaşdan, dolu yaddaşdan mən 9 GB'lık bir faylı silirəmsə, məntiqlə mənim sildiyim qədər boş yer qalacaq da orada. Doğru cavab olacaq buna görə də yəni 9 GB'lık boş yer qalmış olar. Keçid alıram 42-ci suala. Kompüterin əsas xarakteristikalarına aid olanlar bizdən soruşulur. Deməli, matrisin tipi, daha sonra kadrların əks olunma tezliyi, bunlar hər ikisi monitorun parametrləridir. Daha sonra işləmə sürəti, rəng imkanları, yəni əvvəlcə biz burada doğru variantları göstərək. Baxın, işləmə sürəti və burada qiymət, işə etibarlılığı bunlar kompüterin əsas xarakteristikalarıdır, bu üç tanəsi. Matrisin tipi və kadrların əks olunma tezliyi bu monitordadır. Rəng imkanları isə printerdədir. Belə, doğru cavab olacaq 3, 5, 6. 43-cü suala keçid edirik. Aşağıdakılardan hansı Windows 10 əməliyyat sistemində pəncərələrin növünə aiddir? Bizdə 3 dənə pəncərə növü var. Dialog pəncərəsi, sistem və tətbiqi proqram pəncərəsi və qovluq pəncərəsi. Yəni cavab olacaq 1, 2, 6. Qovluq pəncərəsi bizim bildiyimiz hər hansı bir qovluğa, yəni Firefox Explorer daxil olan zaman açılan pəncərə qovluq pəncərəsidir. Hər hansı bir tətbiqi proqrama daxil olan zaman, yəni götürək Word proqramının özünə açılan pəncərə tətbiqi proqram pəncərəsidir. Dialog isə biz faylı silən zaman gələn yes, no və yaxud da ki faylın xüsusiyyətlərinə daxil olan zaman orada müəyyən dəyişikliklər etdikdən sonra açılan okdur, canceldir, apply-dır. Bu da bizdə dialog pəncərəsi adlanacaq. Keçid alıram 44-cü suala. Bazı proqram təlimatına aid olmayanları seçin deyir. Deməli biz dedik ki, sistem proqram təlimatı kompüterin özünə lazım olan proqramlardır və iki yerə bölünür. Bazı proqramları və xidmət isə servis proqram təlimatı. Bazı proqramları özü də üç yerə bölünür. Əməliyyat sistemləri, əməliyyat örtükləri və şəbəkə əməliyyat sistemləri. Doğru cavab burada olacaq 3, 5 və 6. Çünki bizdən aid olmayanlar istəyir. 45-ci sual. Kompüterin konfiqurasiyasını və sazlanmasını haqqında verilənləri uzun müddət yadda saxlayan Commons-dur.
Kumaus yerleşir ana platon üzerinde, bateriyası var ve daimi yaddaşdır ve daxili yaddaşdır. Belə. Enerjidən asılı deyil, yenidən proqramlaşdırıla bilən daimi yaddaş. Bu EEPROM-dan söhbət gedir. EEPROM. Yəni yenidən yazıla bilən, yenidən proqramlaşdırıla bilən bir yaddaşdır ki, biz buna həm də deyirik flash yaddaş. Flash yaddaş. İki də olacaq D variantı. Aktiv proqramları özündə saxlayır. Daxili yaddaşdır, müvəqqətidir. Burada söhbət gedir artıq ROM-la. Sorry, RAM-la B variantı. Deməli 45-ə doğru cavab olacaq 1C, 2D, 3 isə Bakı. Diqqətiniz üçün təşəkkür edirəm. Hər birinizə növbəti imtahanda uğurlar arzulayıram.